Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan hakimiyyəti Roma statutunu ratifikasiya etmək niyyətindədir. Hansı ki, bu status əsasında Haqa Beynəlxalq Cinayət Məhkəməsi fəaliyyət göstərir. Belə ki, Ermənistanın Konstitusiya Məhkəməsi ölkə hökumətinin müraciətinə baxıb və Roma statutunun Ermənistan Konstitusiyasının normalarına uyğun olduğunu təsdiqləyib. Eyni zamanda vurğulanmalıdır ki, Roma statutunun ratifikasiyası Ermənistanın üzərinə öhdəlik qoyacaq ki, Rusiya Prezidenti Vladimir Putin Ermənistan ərazisinə ayaq basacağı təqdirdə onu həbs etsin.